Aziz anam, şirin sözlü anam, kalbin kövrey, eşkin solmaz bahar. Güler yüzlü kara gözlü anam, hara gitsen gözün mənə bakar. Aziz anam, şirin sözlü anam, kalbin kövrey, eşkin solmaz bahar. Güler yüzlü kara gözlü anam, hara geçsen gözün mənə bakar. Ana kalbin layla olar gezer, doğma sesin ömrü günü bezer. Lay lay dedin anam, lay lay dedin mənə, həyat verdin mənə əziz anam. Laylan hələ yaşar, laylan eller aşar. Güneş kimi yana yana Hay Allah, Leyla Hanım. Her zaman evladınızın hoş günlerini görərsiniz inşallah. O gün olsun toyuna çağırasınız, beni gəlim. İnşallah. Çok sağ olun, sizi yola sağlıram. Zahide Hanım, niye ağladın? Maşallah evladın yanındadır. Büyüdürsən ve bugün halk tarafından da sevilirsən. Ne baş verir? Ne oldu? Ne oldu? Bugünləri elə bir evlad böyütmüşsən ki, o evlad həm tərbiyəlidir, mikrofon verin, həm tərbiyəlidir, həm... Mən bilirəm, bir çox şeylər səni efirdə çox narahat edir. Çünki lazımsız suallar, lazımsız qalmaqallar... Ona görə də uzaq düşürəm, istəmirəm çıxmaq. Nə incidirsən? Sadəcə ana qədər heç kəs sevə bilməz. Məsələn, düşünürəm ki, anam qədər məni heç kim sevə bilməz. Ona görə də sağkən analarımızın qədrini bilin, analarımızın qədrini bilək. Çünki hər zaman ehtiyacımız var onlara. Zahide xanım, nəyəsə görə peşmansınız mı? Efirdə dediyiniz hansısa açıqlama, axırıncı dəfə sizinlə görüşəndə burada məndən bir şey xahiş ediniz. Gəldiniz ki, oğlum deyir ki, o sualı mənə verməyin. Təkbətək oğlunuzla oturub evdə danışanda deyir ki, ana mən böyüyürəm. Bugün sabah məktəbi bitirəcəm, əskər gedəcəm. Bilirsiniz ki... Etmə bunu, çünki bəzi analar bilmədən evladlarına elə bir zərbə qoyurlar ki... Və son vaxtlar elə bir yerlər var ki, məsələn, şou proqramlarım var idi, getdiyim yerlərə də getmirəm, bəzilərinə. Səmranla getmişəm, deyib, ana çıxarsan burada, görmüşəm ki, baxmışam da səhnədə, vəziyyətə, demişəm, yox. Oğlum deyib, yox, mən də demişəm, yox. Çünki artıq o da böyüdü, 16 yaşı olacaq. Yəni, onun sözündən də çıxmaram mən, çünki o mənim dostumdur, hər şeyimdir. Səmran mənimdir, məktəbdə də düzdür, dərslərində. Həmişə gəlib burada otururdu, çox istəyirəm onu. Ümumiyyətcə, o artıq deyir ki, ana, olmaz, belə şeylər danışmaq olmaz. Deyirəm, hə, bilirəm oğlum. Bilirsən də, deyir, mənim dostlarım var. Məşhurluq sizə çox şey verdi, amma çox şey aldı əlinizdən. Çünki
məşhur olmaq bəzən özümdə görürəm bunu. Rahat gedib hardasa oturmaq, ailənlə bir yerdə olmaq, tanımadığın adam tərəfindən tənqid olunmaq, təhqir belə olunmaq, amma iş dünyamızı bilməyərək. Bəzən məşhurluq da insanı tükətir, düzdürmü o? Ümumiyyətcə, mənim elə bir xasiyyətim var ki, mən hər şeydən uzaq olan bir insanam. Məsələn, mən yanımda olsaq, daxilimdə, məsələn, bilərsiniz ki, mən necə insanam. Mən özüm də çox şeylərə qadağa qoyan insanam, özümə. Mən həyatı boyu, məsələn, mənə deməyiblər Zahidə xanım, məsələn, Zahidə, bunu eləmə. Özüm, öz vicdanım qarşısında səhvlərim də olub, səhvsiz insan yoxdur həyatda. İnsan o vaxtı deyir, həyatda səhv eləmir ki, onda həyatda yaşamır, ölüb, dünyasını dəyişib. Ölünə qədər səhvlərimiz olub. Sadəcə, heç vaxt mən etdiyim səhvi bir də istəməmişəm təkrarlayam. Olur, təbii ki, olur. Ona görə kövrəldim ki, baxdım ana-bala, mən də gözümün önündən keçdi ki, Səmralı əziyyətlə böyütmüşəm mən də. Çox əziyyətlə.